Hörmətli abituriyentler, sizleri yardımcı müəllimləri adından, oradan işlediğim Köyerdikən Orta Məktəbinin pedagoji kollektivi adından salamlayıram. Sizlere imtihanlarda uğurlar arzu edirəm. Her bir işin bir məqsədi olduğu için, burada da benim əsas bir məqsədim var ki, sizə nə isə öyrədə bilim. Bildiyiniz kimi, biologiya elmi nəzəri və praktiki bir elmdir. O, bir sıra elmlərlə, o cümlədən kimya, fizika, riyaziyyat, coğrafi elmləri ilə əlaqəlidir. Ona görə də son illərdə tələbə qəbul komissiyası imtihanlarda şagirdlərə bir sıra hesablama xarakterli məsələlər salır və bunlar şagirdlərin məntiqi təfəkkürünü analiz etməyə imkan verir. Belə ki, kütləsi 50 kilogram olan insan orqanizmində orta hesabla neçə litr qan dövr etdiyi tələb olunur. Cavablar verilmişdir. Deməli, kütləyə görə bizdən qan həcmin soruşulur və onun nə qədər dövr etdiyi hissə tələb olunur. Şagird aldığı nəzəri biliklərə istinad edərək 100%-in 7% minimum hissəsi qan təşkil etdiyini bilir. Kütlə isə 50 kilogram verilibdir. 50 kilogramda X qəbul edir. X tapılır, X bərabər 50 vurulmuş 7 bölünsün 100. Buradan isə cavab 3.5 litrdir. Lakin bu doğru cavab ola bilməz, çünki dövr edən qanın miqdarı tələb edildiğindən şagird nəyə istinad etməlidir? Bilməlidir ki, bədəndə qanın 1/4 hissəsi dövriyyədədir. 1/4 hissəsi isə qan depolarında saxlanılıb. Ona görə də aldığı rəqəmi, yəni 3.5-i vurmalıdır 1/4-ə, o da bərabər edəcək 2.6 litr. Deməli, doğru cavab B variantıdır. Bildiyiniz kimi, qanın kimyəvi tərkibi 2 hissəyə ayrılır. Qanın formalı elementləri, eritrositlər, leykositlər və trombositlər və plazma hissəsi. Burada insanın 4 litr qanında minimum neçə litr qan plazması olduğu tələb olunur. Plazma qanın 55-60% hissəsini təşkil edir. Ona görə də 100%-i deməli, minimum 55% plazma təşkil etdiyindən verilən litrdə X qəbul olunur. X bərabərdir. 4 vurulsun 55, bölünsün 100 qeyd edir. Buradan isə doğru cavab 2.2 litr olar. Deməli, cavab C variantıdır. Üçüncü misalda qanın verilən həcmində 4.8 litrində qan plazması vardır. Bu qanın minimum həcmi tələb olunur. Yəni, verilən həcm 4.8-ə bərabərdir. Bu 4.8 litri qəbul edilir minimum qan plazması ilə. X da isə məlumdir. Deməli, məhsul kəmiyyətdə 100 qəbul edirik. X bərabərdir. 100 vurulmuş 4.8 litr bölünsün 55. X bərabərdir 8 litr. Yəni B variantı doğrudur. Test nömrə 78 tələbə qəbul komissiyasının 1994-2014-cü il buraxılışlı test toplusunda səhifə 83-də. Nisbi sakitlik vəziyyətində insan ürəyi qulaqzıqlarının boşalmasının müddəti 70 dəqiqə bərabərdirsə, mədəciklərin yığılmasının davam etmə müddətini tapın. Orta çətinlikdə bir misaldır. Şagird bu məsələni həll etməkdən ötürü bilməli ki, 0.8 saniyə müddətində ürək bir döyüntü keçirir. Bunun 0.1 saniyəsi qulaqcıqların sistolası, 0.7 saniyəsi onun diastola vəziyyətidir. Diastola vəziyyət, yəni dinclik vəziyyəti, işləş vəziyyəti 0.8 saniyədə 0.3 saniyə mədəciklərin sistolasıdır,
0,8 saniyenin 0,5 saniyesi ise mədə dişlərin diastola müddətidir, yəni dincilik müddətidir. Bu faktorlara istinad edərək aşağıdakı qayda tətbiq olunur. 0,8 saniyədə 0,7 saniyə müddətində bulaqcıqların boşalmasıdır. Bulaqcıqlar boşalıbdır. X müddətində isə 70-dir. X bərabərdir 70 vurulsun 0,8 bölünsün 0,7. Buradan biz 80 alırıq. Lakin burada 70 dəqiqə bərabərdir. Mədə dişlərin yığılmasının davam etmə müddəti tələb edildiyindən məsələnin davamı 0,8-dən 0,3 saniyə mədə dişlər sistola vəziyyətindədir, yəni işlək vəziyyətdədir. Tapdığımız hansı ki 80 rəqəmində x bərabərdir 80 vurulmuş 0,3 bölünmüş 0,8 x bərabərdir 30 dəqiqə edər. Deməli doğru cavab Y variantı. Test nömrə 4-də səhifə 134 insan ürəyində qulaqcıqların 63 saniyəlik boşalmasına mədə dişlərin neçə saniyəlik boşalması uyğun gəlir. Bu faktorlara istinad edərək abituriyent bilməlidir ki, 0,8 saniyənin, deməli burada qulaqcıqların boşalması tələb olunduğundan 0,7 saniyə qulaqcıqlar deməli diastola edir. X müddətində 63-ə bərabərdir. X bərabərdir. Deməli, 63 vurulsun 0,8 bölünsün 0,7. Buradan 72 tapılır. Lakin məsələnin davamında, deməli, mədə dişlərin neçə saniyəlik boşalmasına uyğun gəlməsi tələb edildiyindən yazılmalıdır. 0,8-dən 0,5 saniyə boşalmasıdır mədə dişlərin. Tapılmış rəqəmdə isə 72-də x-ə bərabərdir. X bərabərdir. 72 vurulsun 0,5 bölünsün 0,8. Burada isə x bərabərdir. 45 olar. Deməli, doğru cavab C variantı. İnsan orqanizmində böyük və kiçik qan dövranı dövr edir. Bu müddət, yəni böyük və kiçik qan dövranının müddətləri ikisi birlikdə ürəyin 27 saniyəlik sistola müddətinə bərabərdir. Yəni bu nə deməkdir? Böyük qan dövranı 19-20 saniyə başa çatır. Kiçik qan dövranı 4-5 saniyə başa çatır. Bu müddət ərzində ürək 27 dəfə sistola vəziyyətində olur. Bir dəqiqəmiz 60 saniyə bərabərdir. 60 saniyə bərabərdir. Bu 60 saniyə müddətində ürək 27 sistola vəziyyətində, yəni işlək vəziyyətində olur. Test 120 üstə hissə testində tələbə qəbul komissiyasının 5 dəqiqə müddətində qan insan bədəndə neçə dəfə dövr edildiyi tələb olunur. Cavablar verilibdir. 1 dəqiqədə 60 saniyə vardır. Həmin 60 saniyəni bölürük 27 saniyə. Bu bərabər edir 2,2. Davam edirik. Həmin 2,2 rəqəmin deməli 5 dəqiqə müddətinə vurur. Bu isə 11 edər. Deməli doğru cavab 11-dir. Diqqətinizə görə sağ olun.